Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 6 sot torpaq sahəsində inşa olunub, 6 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın. Həyətdə 5-in 8-i hovuzda inşa olunub. Qarşısında eyvanı da var. Dörd bir tərəfinə keçid mümkündür. Manqalnisi də var. Həyətdə bir neçə dekorativ ağacları da var. Yerləşmə yeri Sabunçu rayon Məşdağa qəsəbəsi Vişnovka bağlarıdır. Yolu da asfaltdır. Sənəddə qeyd etdiyim kimi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Ətrafı da tam yaşayışdır. Həyət qapısı elektronludur. İstilik sistemi kombidir. Evə daxil olarkən burada geniş qonaq otağı. Yer istipoldur. Mətbəxi. Mətbəx mebeli də quraşdırılıb. Bir otaq. Və bura kombi otağıdır. Hamam və sanitar qovşağı ayrı-ayrılıqda. Evin yerləşmə yerini yenidən qeyd edim. Sabunçu rayon Vişnovka bağlarıdır. 6 sotda inşa olunub. Ümumi 6 otaqdan ibarətdir. 300 kvadratlıq həyət evidir. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizi polu laminatdır. Sol tərəfdə çamaşırxana. Hamam və sanitar qovşaq ikisi birlikdə. Bir otaq. Bu otaqdan da eyvana çıxış var. İkinci yataq otağı. Üçüncü otaq. Və qonaq otağı. Qonaq otağından da eyvana çıxış var. Və bura eyvanı. Geniş eyvanı var. Ev qeyd etdiyim kimi yerləşir Sabunçu rayon Vişnovka bağlarında. 6 sotda 2 mərtəbə 6 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiymət 200 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qiyməti hal-hazırda endirilib. Qiymət 200 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.